Yeni yaranan teatrlar sırasında daha bir teatr əlavə olundu. Human adlanan bu teatrın direktoru Şamil İbrahimov, rəhbəri aktyor-rejissor Pərviz Məmmədrızayevdir. Dəyərli vaxtınızı ayırıb gəldiyiniz üçün hamısının qarşısında baş əyirəm, hamınıza təşəkkür edirəm bir daha. Bax, belə. Burada mən öz uşaqlarımla, öz sevdiyim işlə, öz istədiyim şəkildə məşğul olmaq istəyirəm. Ona görə də ola bilər hərdən sərt oluram, hərdən qəddar oluram, hərdən ürəyim yumşalır. Təbii ki, mən tələbələrimi sevirəm, çünki onların hər birində mənim bir parçam var. Təkcə pantomima, təkcə plastik tamaşa yox, ola bilər gələcəyini musiqi ilə də nəsə eləyə bilərik, musical da eləyə bilərik və istəyim var, böyük istəyim var gələcəyinə inşallah sınamaq istəyirik. Demirəm ki, biz ilk qaranquşlarıq, yox, amma biz özümüzünkünü yaradırıq. Əgər təhlükəsizlik qaydalarına riayət edilərsə, mən mane olacaq bir səbəb görmürəm. Söz yox ki, qocalar da nəyəsə məşğul olmalıdırlar. Qocalığın öz hüquqları var. Teatrda ilk dəfə Murojekin Karol əsəri əsasında hazırlanan üçüncü tamaşası oldu. Tamaşa böyük anşlaqla keçdi. Qeyd edək ki, teatr növbəti pantomim tamaşaya hazırlaşır.